Salam əziz tamaşaçılar, axşamınız xeyir olsun əziz Xural televiziyasının izləyiciləri. Bugün qonağımız 121 saylı Laçın seçki dairəsi üzrə qeydə alınan namizəddir. Biz bugün İskəndərli Gülolan Hüseynqulu oğlu ilə danışacaq, söhbət edəcək və təbii ki, ənənəvi olaraq mən 121 saylı Laçın seçki dairəsindən qeydə alınanların siyasını sizə təqdim edirəm. Abbasadə Mahir Tapdıq oğlu, 27.10.1975, Azərbaycan Respublikası Milli Məclisinin deputatı, yapçıdır və yapdan namizədliyi irəli sürünüb. Abdullayev Elnur Malik oğlu, 03.09.1976, işsizdir. Hətəmov Sahib Məhəmməd oğlu, 01.06.1973, işsiz. İbadov Elçin İsmailoğlu 14.08.1988 Bakitilli Azərbaycan kesicidə 1-ci dərəcəli audit. İskəndərli Gülolan Hüseynqulu oğlu 01.07.1988 01.07.1957 Agro Life MMC-də direktor. Kərimli Rauf Məhi oğlu 01.07.1950 təqaüdçü, Müsavat Partiyasının üzvü, amma öz təşəbbüsü ilə namizədliyini irəli sürüb. Məmmədov Raqif Vaqifoğlu 29.08.1986 Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzi. Nəqiyev Namik Cabbaroğlu 10.05.1987 sahibkar. Quliyeva Nəzakət Oruç qızı 03.03.1975 Laçın rayon Ağanus kənd tam orta məktəbinin direktoru. Bugün biz İskəndərli Gülolan Hüseynqulu bəylə söhbət edirik. Gülolan müəllim, xoş gəlibsiniz. Çox sağ olun. Sizə salamlayıram. Bütün izləyicilərimi salamlayıram. Xüsusən Laçın seçicilərinə mən istəyirdim sözüm var, onlara da salamlayıram. Hə, buyurun, necədir bax vəziyyət? Laçın seçki dairəsində durum necədir? Hər halda çoxlu yerlərə dağılıb Laçınlılar, vahid bir yerdə yaşamırlar. Vəziyyət necədir? Buyurun. Mən əvvəlcə ünvanvari deyim də özümü təqdim edeyim. 1957-ci ildə Laçın şəhərində anadan olmuşam. Orta məktəbi orada bitirmişəm. 79-cu ildə Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsini bitirmişəm, müəllim işləmişəm, rayon partiya komitəsində vəzifələr daşımışam. 89-91-ci ildə Rusiyada İkinci ali təhsil almışam, Respublika rəhbərliyinin göndərişiylə. Həm də politoloqam. 2005-ci ildə ilk dəfə deputatlar namizəd olmuşam, hal-hazırda ikinci dəfə mən deməli namizədliyimi irəli sürmüşəm. Bizim dairə haqqında istəyərdim ki, elə Əviz bəy, məlumat verin, nədir ibarətdir? Deməli, biz 92-ci ildəki erməni işğalı ilə bağlı Laçını tərk etmişik. Respublikamızın hal-hazırda 58 rayonunda bu məskunlaşmışıq da deyə bilərik, artıq bəziləri artıq özlərini ev eşikdə tikiblər. 58 yəni, rayonda. 58 rayonda yerləşirlər. 102 məntəqəmiz var. Əhalimiz də əksər hissəsi Bakı Abşeron ərazisindədir, Abşeron yarımadasındadır. Ağcabədi rayonunda, Bərdə rayonunda isə deməli seçicilərimizin Bakı Abşeron çıxandan sonra daha böyük hissəsi həmin ərazidə yaşayırlar. Bizim üçün hal-hazırdakı seçkilər 22 gün ərzində ki, vaxt verirlər ki, fəal kampaniya keçir, həddindən artıq ağırdır. Bəzən də bizə deyirlər ki, siz əslində Milli Məclisə yox, siz prezident seçirsiniz də. Yəni 58 rayonu... Ölkəyə yayılıb da bütün. Ölkəyə yayılıb, əvvəl bəy. Deməli, Cəlilabaddan tutmur Şəmkirə qədər, Xaçmaza qədər bizim insanlar yaşayırlar. Fiziki cəhətdən çatdırmaq mümkün deyil. Mən bir neçə gün əvvəl də internet kanalların birində çıxış elədim. Orada həqiqətən xahiş elədim ki, növbəti parlament seçkilərində ola bilər ki, istisna hal kimi Qaçqın rayonlarının bu müddəti əvvəldən biraz artırsınlar. Yəni qanunla əsasən. Heç olmasa bir 60 gün, 70 gün olmalı. 60 gün bəlkə də çox olar, insan yorulur. 30 gün ərzində də çox da uzaq. 30 gün ərzində biz fəal seçki kampaniyası keçirsə bəlkə nəyəsə nail olarıq. Həm də bu zərbə birinci növbədə hakim partiyasının nümayəndəsi, namizədi olmayanlara dəyir. Nəyə görə? Onlarda bu təşkilatı işdir, ideoloji işdir, təşviqatı işdir. Yeni Azərbaycan Partiyasının təbii ki, deputatı rayon icra hakimiyyətidir, onun strukturlarıdır, büdcə idarələridir.
məntəqə seçki komissiyalardakı 102 məntəqəmiz var. Yəni inzibati strukturların hamısı. Onlar həmişə köməkdə. Yenə Azərbaycan partiyası işləyir. Hə. Tamamilə bir mənalı şəkildə işləyir. Məsələn, gedirsən ki, bunların çağırış eləyiblər, bəli, yerdə təşkilatlı iş eləyiblər. Gəldi, görüşün keçirdi, getdi başqa rayona. Amma biz o görüşü keçirtmək həqiqətən çətindir. Ancaq yenə də insanlar bizi tanıyırlar, təşkil eləyirik. Təşkil eləyəndən sonra da görürsən onların o kənd nümayəndələri yoxdur. Sadəcə gəlib birinə deyirlər səni işdən çıxardırlar, nə gəzirsən burada. Birinə deyirlər ki, sənin yerinə kartını alarlar. Bu kart nədir? Mən indiyə kimi də anlaya bilmirəm ki, bu kart nə olan söhbətdir? O maddi durumu ağır olanlara prezidentin... Yox, o cür deyil. Bu maddi durumuna baxırsan sağlam insandır, kart daşıyıcısıdır. Mən düzü vaxtı olmaq... Yəni bu icra hakimiyyətinin başçısı şey eləyir. Mən onu bilmirəm, ancaq bilirəm ki, bəzilərinə o... Söndürün, o bəzilərinə deyirlər ki, kartını əlindən alarlar. Sən özünü, ailə üzvlərini işdən çıxardırlar. Yəni bizim özlərindən bir 300-ə qədər insan təbliğatı ilə, təşviqatı ilə, təşkilatı işlərlə məşğuldurlar, bəs eləmir. Hətta bizim təkcə mənim yox, 8 nəfər ki, digər namizədlər var. Hər birinin görüşünə mane olurlar. Sizdə cəmi 9 nəfərdir. Hə, 8 nəfərdir. Digər 8 nəfərin hər birinə mane olurlar. Bunlar kim mane olur? Bu Tahir, Mahir? Yox, mən deməzdim. Mahirin heç vaxtı da yoxdur ki, birbaşa o göstəriş verə. Heç onun öz tərəfindən resursları demirəm və yaxşıdır. Amma da bütün respublikaya nəzarət etmək üçün icra nümayəndələri var. Bizim demək olar ki, harada ki, Laçını yaşayır, orada icra nümayəndələri var. 102 məntəqə var. Hər birində də sədir, məntəqə sədiri. 2 katib, 4 nəfərdə 100, 6 nəfər ilə 612 nəfər eləyir. Yəni, bunlar kifayət edir ki, o mərkəzdən ki, idarə olunur, onlar sözlərini çatırsınlar. Bir məsələni ilə yada düşmüşkən... Üzr istəyirəm, onlar da mı təzik edir bu və digər formada? Təzik edirlər. Məntəqə üzvləri falan. Təzik edirlər. Allah. Amma çox yaxşı haldır ki, mən belə başa düşürəm ki, Respublika rəhbərliyi bunlara qəti şəkildə deyirlər ki, mane olmuyor. Kimsə adını hallandırmayın. Biz bunu da duyuruq. Yəni, kimsə deputat olacaq. Bəlkə özləri yayırlar ki, insanlarda belə bir uzun illərdir. Mən deyərdim, lap son 20 il ərzində ki, bizim deputatlarımız olub, elə seçicilərin də mənə görüşlərimdə deyirdilər. Deyirlər ki, 20 il ərzində bizim 4, deməli, Mahir Abbasadiyyə 4 deputatımız olub. Onlar demək olar ki, bir kəlmədə olsun Milli Məclisin tribunasında bir söz deməyiblər. Heç olmasa dursunlar desinlər, nəyə ki, xalqın, seçicinin dərdini desinlər. Orada da demək olar, yaxud da bax, internet, televiziya kanalları var, buradan da demək olar, görüşlər keçirib, onu da demək olar. Çox maraqlıdır. Sən deputatsan, sənə xalq 37.800 seçicimiz var, sənə etimad göstəriblər. Gedib oturmuşsan, ancaq heç cür maraqlanmırlar və kəskin şəkildə mənə dedilər ki, imkan düşdüysə bunu qoy onların özlərində qulağına çatsın ki, deputatlıq, yəni bu vəzifə neçə ildir bu adam, bu Abbaszadə Mahir deputatdır? Bu da maraqlıdır. Bu 4 il əvvəl də, 2015-ci ildə seçilib. Keçən ilin noyabr ayındakı bunlar özlərini adekvat adlandırmadılar. Bunu da mənə seçicilər soruşurlar. Bəzən mən sual verirəm ki, bu adekvat nə deməkdir? Çox ya belə maraqlı haldır ki, bu növbədən kənar seçkiləri ümumiyyətlə qərar verən insanlar, həm də bunu təşkil edən insanlar bu sözü elə ustalıqla tapırlar ki, əhalinin 99% mənim üzr istəyirəm, bəlkə bilənlər də çoxdur. Kimlə soruşdur? Bir nəfər, 50 nəfərin içərisində biri deyir ki, başa düşdüm. Bu nə deməkdir? Yəni, adekvat sözünün mənasını xalq bilsə, həqiqətən bunların namizədliyinə deyər ki, elə, gəl deyək, otur evində. Sən, o demək, sən prezidentin siyasətinin arxasınıca gedə bilmirsən, siyasəti heç başa düşmürsən, ölkədəki vəziyyəti sən başa düşmürsən, dünyada gedən proseslərdən xəbərin yoxdur, sən öz vəzifəni bilmirsən, yəni adekvat deyiləm də, yəni buna, yəni üstündən bir balacada, bir balaca sərhədə keçir, bir layiq deyiləm. İndi üstündən bir ay keçəndən sonra deyirsən ki, mən layiqəm və sizdən səs alıram. Yəni, bəziləri digər rayonlarda sual verirlər, bizim rayonda da sual verirlər ki, sən bir ay əvvəldə, yəni noyabr ayının axırında deyirsən ki, mən layiq deyiləm, dekabr ayında deyirsən ki, mənə səs verin, özünə mən sizin belə deyək ki, hüquqlarınızı Milli Məclisdə qoruyacaq. O, bütün bunların hamısı tələb edir ki, həqiqətən ekrandan deyək, xalqımızı maarifləndirək, bilgiləndirək ki, deputat seçkiləri belə deyil ki, kimsə vəzifəyə təyin edirlər, siz də gedin orada oturun. Əslində burada seçim sözü varsa, seçim sözü Allahdan gəlir, bizim müqəddəs kitabımızdan gəlir ki, insanı Allah yaradanda ona ki, faili muxtar yaradır. Yəni, sən azadsan, sən seçim hüququn var. İnsanın seçim hüququ əslində insanlığın
fəlsəfəsini izah edir, insanın böyüklüyünü izah edir, insanın böyüklüyünü ortalığa qoyur ki, sən canlı deyilsən, sən sadəcə olaraq kimsə göstərişinə getdin, bu knopkanı bastın, kimsə qarşısına işarə qoydun, deputat ol. Sən seçməlisən, sən ayırt eləməlisən ki, kim layiqdir bu deputatlığa, kim mənim orada mənim mənafeyimi müdafiə edər, mənim hüququmu müdafiə edə bilər. Yəni, mən xalqıma, əslində seçicilərimə, tövbəkdə Azərbaycan xalqıma, bəlkə də mənim belə haqqım çatır müraciət edəyəm ki, seçim hüququunu kimsə sizin əlinizdən almaq, əslində sizi aşağılayırlar. Sizə deyirlər ki, get, məsələn, tutaq ki, filan gəlsə, təkcə mən demirəm ki, parlament seçkiləndi. Bütövlükdə həyatımızın hər hansı bir sahəsində seçim hüququ insanlığın insanlıq fəlsəfəsidir. İnsanlıq anlamlıdır. Sən seçməlisən, həm də özün seçməlisən. Bu ülke seçkilərdə də düzü bir növ birdən-birə yaxalandıq Əvəz bəy. Biz yəni Yeni Azərbaycan Partiyasının üzvü olmayanlar birdən-birə yaxalandıq. Bayaq dedim ki, onlar təşkilat şəklində formalaşıblar, onların hər cür strukturu var. Sözləri də maliyyə cəhətdən də kifayət qədər güclüdürlər. Yəni hətta birdən soruşurlar ki, bu 9 fevralda siz necə baxırsınız? Saxta belə necə seçki keçir? Mən deyirəm ki, 9 fevralda heç biz fikir verməyək. 22 gün və bunların arxasında duran İran İcra Hakimiyyətinin tövlükdə strukturu. Bu kifayət edir. Buna qədər artıq seçki onların xeyrinə həll olunmuş olur. Amma mən yenə də ümidimi üzmürəm, heç çəkinmirəm də. Bakıda onun bu inzibati strukturları harada yerləşir Bakıda? Ağcabədidə İcra Hakimiyyəti binasıdır, daxil işlər, bizim demir ölçü strukturların hamısı var. Daxil işlər şöbəsidir, prokuraturadır, məhkəmədir, hər birisi var. Orada mədəniyyət şöbəsidir, qaz idarəsi də səhv, qaz idarəsi var, rabitə var, əksəriyyət Ağcabədidir. Amma bəziləri Bakı şəhərində də bizim, belə deyim ki, qərargah var ki, İcra başçısı yaxud da onun işçilərini bəziləri Bakıda durdu. Əsasən Ağcabədidə əyləşir. Siz yəni belə görüşləri neçə rayonda elədiniz? Hamısına çatanmazsınız? Yox, çata bilmədim. Ağcabədidə olduq, orada da bir 16-17 yataqda olduq. Qaça-qaça gedirsən, sözünü deyirsən, orada olduq. Bərdədə oldum, Tərtərdə oldum, Şəkidə, İsmaillı. Yəni belə sayanda bir üçdə birində çatdıra bilirəm. Özünüz Bakıda yaşayırsınız? Bakıda yaşayıram. Nədir əsas problemlər Gülhaman? Bizim problemlərimiz odur. Görüşlərdə də elə deyirlər ki, bizim cəmaatımız əslində qaradal məsələsini birinci qaldırır. Düzdür, işsizlikdə kifayət qədərdir. Mənzil ölkə prezidenti kifayət qədər tikilib də verilib, Ağcabəddə də verilib. Bu yaxınlarda da mən Şəkidə olanda getdim, baxdım. Şəhər tik salınım. Amma insanların üzərində bir kədər var. Bu heç kimə mən arzu eləmirəm. Köç günlük qaçqınçılıq ağır dərddir. 28 demək olar ki, üstündən keçir ki, biz Laçını tərk etmişik. Bəzən adamın doğması dünyasını dəyişir. Belə deyək ki, hətta vaxtında dünyasını dəyişən doğmalar tədricən yavaş-yavaş unudulurmu deyim. Xatırlanılır, amma unudulur. Amma torpaq dərdi Əvəz bəy, heç cür mümkün deyil. Heç unudulası deyil. Heç cür mümkün deyil. Ona görə də mən istəyərim ki, qaçqın köçkün rayonlarını, digərləri o köçkün olmayanları arzu eləmirəm. Hətta mən deyərdim, düşmənlərə də arzu eləmirəm bu köçkünlüyü. Çünki sanki bir orqanizm, böyük bir orqanizm dağıdılır. Burada bir insanın dünyasını dəyişməyindən gedmir. İnsani münasibətlər ortalıqdan çıxıb, axsaqqal üstü ortalıqdan çıxıb. Elə mən düzü özüm üçün qeyd etmişəm. Mən istərdim ki, elə mənim də yaşım ona imkan verir ki, elə bu sahəyə toxunum. Axsaqqal üstü nə deməkdir? Bax, bu o bizim əlimizdən çıxıb. Yəni, köçkünlüyün dərdi çox ağırdır. Başqa problemləri də qaldırırlar. Mən indi zaman-zaman onları da mən çalışacağım ki, bir daha efirdən izləyicilərə çatdırım. Aqsaqqal ünüstü biz özümüz də görmüşük. Vaxtında deyirlər ki, filan ailənin aqsaqqalı var. Bəzən deyirlər ki, deməli, böyük olmayan, aqsaqqal olmayan yerdə, böyük olmayan yerdə otur, aqsaqqal olmayan yerdə oturma. Yəni, aqsaqqal elədik, hətta səhvdə isə o yönəldir. Ailənin aqsaqqalı olmalıdır, bir qohumların, tayfanın aqsaqqalı olur, bəzən küçənin aqsaqqalı olur, kəndin, məntəqələrin, şəhərlərin, hətta millətin, xalqın da aqsaqqalı olmalıdır. Məsələn, biz Azərbaycan kimi 10 milyonumsa, bizim təkcə 1-3-5 nəfərdən getmir. Rayonumuzun aqsaqqalları, elin aqsaqqalları toplaşmalıdır. Parlament seçkilərində də xalqa məsləhətin verməlidir. Həm də hakimiyyətə məsləhətin verməlidir. Deməlidir ki, məsələn, bayaq mən gələndə bir 2 saat əvvəl, hətta bilmirdim ki, sizdə mənim alınacaq. Çünki 2-3 gün düzü çalışırdım, düşə bilmirdim. Sağ olun. Hə, işlərimiz elədir ki, inanın ki. Mən görürüm dərgindir. Amma yenə də şərait yaratdınız, elə fürsətdən istifadə edin, minnətdarlığını bildirirəm.
Mən düşündüm ki, alınmadı. Birdən bir elə dostlar məlumat verdi ki, alınır. Ondan əvvəl bir dostların birində, həm də Laçında ağsaqqalı 60 yaşı keçmiş, bizdə məktəbin direktorudur, avtoşkola deyirik də, sahib müəllimdir. Bizim rayonun ağsaqqallarından biridir. Mən bununla söhbət edirəm, düz özündən də icazə aldım ki, adını çəkim efirdə, dedi, çox məmuniyyətlə. Deyir ki, bu parlament seçkiləri yoxdur. 20 il ərzində biz itirmişik əslində lazım. Parlament seçkiləri mövzusundan deyirəm. Deməli, deyir ki, biz ağsaqqallar, vaxtında var da kimisə birinci katib seçirdilər, 50-ci illərdə, 60-cı illərdə işləmişdi. Rayonun ağsaqqalları desə, yox, adam işləyə bilməzdi orada. Bəsələn, baxırdılar ki, bu adam layiqdirmi birinci katibdə? Hələ o vaxtlar. İndi də rayonun icra başçısı seçilir. Həm də 58 rayondan gedir söhbət. 5 ildən bir Milli Məclisdə bizim təmsilçimiz gedir, oturur. Ağsaqqallar yığışıb deməli, abala, sən Azərbaycan üçün nə etdin ki, birdən-birə namizədliyini verdin? Hətta mən deyərdim ki, xalqdan dəstək almaq bir də xalqdan dəstək almadan necə oldu gəldin oturdun? 4 il ərzində də təbii ki, təkcə bundan getmir, elə hamısı. Hər biri ilə mənim dostluq, yaxın münasibətim var, amma biz dostluq, o şəxsi münasibətləri kənara qoy, bir Laçınlıqdan gedirsə söhbət, bir Azərbaycan xalqından gedirsə söhbət, biz güzəşdə getməməli. Yəni, düşünməli ki, bu kəs orada oturmağa, bizim sözümüzü deməyə, belə deyəm ki, ona onun ya onun haqqı mı çatırmı, yaxud da onun intellek səviyyəsi mi çatırmı, onun iradəsi çatırmı, onun dünya görüşü çatırmı? Yəni, bunlar az söhbətlər deyil. Hətta mən deyək ki, bir natiqliyi də olmalıdır ki, eyni zamanda insanlarla bir münasibətə girməyə bacarmalıdır ki, insanları duysun. İnsan var ki, 100 metrdən baxır, insanı müəyyən edir ki, bu kimdir da xarakteri? Yəni, bu cür 78 min arası olan bir Laçından bir nəfər seçilirsə, deməli, sən 3-5 nəfərdən biri olmalısın. Mən burada bunları deməyənə mən Mahir Abbaszadəni nəzərdə tutmuram. Ümumiyyətlə deyirəm ki, son 20 il ərzində bizimki gətirməyib. Və o dostumuzun, qardaşımızınla bir ağsaqqallı institutuna bağlı, mən bəlkə də fürsiyyətli icazəyinizdə bir məsələyə toxunum. Ağsaqqal bizim qədimdən 1000 illər boyu ki, ağsaqqallar yaran, ağsaqqal institutu deyəndə bəlkə də izləyicilər deyər, bu nə institutudur, hansı institutudur? Əslində, bu bir formada da yaranır. Yəni, bizim adət ənənələrimizdə, bizim davranışda, bizim mentalitetdə biz həmişə ağsaqqala hörmət eləmişik. Hətta ağsaqqal düşün, bir balaca bəlkə əzəm düşünə bilərik ki, bu fikri münasibəti düzgün deyil, amma yenə də ağsaqqal sözünü biz qanun kimi qəbul eləmişik. Biz ikinci sözü çevirməmişik, hər birini çevirməmişik. Ağsaqqal olan yerdə, bəli, bayaq da o parlamentinəki bağlı dedik, deməli, layiq olmayan parlamentə düşmür, layiq olmayan icra başçı seçilə bilmir, layiq olmayan gəlib orada məhkəmənin sədri seçilə bilmir, işləyə bilmir, yaxud da daxil. Yəni ki, Ağsaqqal sanki onu nizamlayır. Hətta mən Ağsaqqal institutunu dərin dövlətlə müqayisə edirəm. Bəlkə də zamanında 1000 illər bu əvvəl bizim dövlətimizdə dərin dövlət anlayışı yoxdur. Məhz o Ağsaqqal institutu, bəlkə də o dövlətin o ərazidəki biz yaşayırdıq, o dövlətin sanki bir dərin dövlətin rolu oynayırdı. Həm də fikir verirsin, pillər-pillər. Ailənin, məhəllənin, elin, bunlar hamısı bir paralelçilik var bunlar. Türk dərin dövlətinin mayasında həmin o ağsaqqalı ünlüsü. Mən istəyirəm ki, bunu çatdırın. Övrüyalar yatır. Yunus Əmre, Hacı Bektaşı Vəli, Şeyx Ədəbalı, bəli, Osmanlı dövlətinin qurulmasında rol olub. Məsələ, Sultan Məhməd Fatih, Axşəmsəddin. Yəni, bu ənənə Bəyazidə qədər gəlib, Yıldırım Bəyazidə qədər bu ənənə gəlib. Yəni, bizim bütün övriyalarımız, şeyxlərimiz həmin ağsaqqallıq qurumu şəkilində dövlət quranlar və dövlət yıxanlar olublar. Onlar yox olub, dediyi dövlət yox olub, doğrudan da. Onlar Səlçuqlunu qurublar, onlar Osmanlı qurublar, onlar ondan əvvəli qurublar, Gürcüsü alıblar, Səlahəddin Eyyubinin zamanında. Yəni, dediyimiz məsələdə o həmin o ağsaqqallar qurumu düzdür. İndiyə qədər el oba nə deyər? Bəli. Eldən obadan ayıbdır. Əslində, onun hamısı həmin o ağsaqqalların sözləridir və bizdə ağsaqqallıq qurumu belə bir diktat olmuyub. Yəni, bizdə belə bir ön bağlayıcı azadlıqları və özgürlükləri məhdudlaşdırıcı olmayıb. Əksinə, bizdə ön açan olub. Bizim ağsaqqallar həmişə çağdaş olublar, müasir olublar, elmli olublar, yol göstərən olublar, yol açan olublar. Buyurun. Əslində, ağsaqqal sanki bir köklü köməsi bir ağaçdır. Təbii ki. Yəni, o, əgər o səviyyə qalxıbsa, deməli, bunun elmi də var, böyüklüyü də var, yeri gələndə qanı da keçirə bilir, yeri gələndə
insanlığın inkişafını da görür, nəsilləri də tanıyır. Yəni, əslində o bir bilik mənbəyidir. Onda o biliyin bütün cəm onda cəmləşib ki, o düzgün məsləhət verə bilir. Və hətta mən deyərdim ki, Laçın həm də digər ki, 7 rayon var, hətta bütövlükdə Qarabağ və Qarabağdakı o məntəqələrdəki bizim cəmaatımız yaşayırdı. Düzdür, o vaxtlar aqsaqqallıq var idi, amma Sovet hökuməti təbii ki, şüurlu sürətdə bu aqsaqqallıları mümkün qədər sıxışdırırdı. İndi isə ümumiyyətlə mən deyərdim ki, bəlkə də sıradan çıxıb, həmin vaxtda o aqsaqqallar irəli durub, deyirdilər ki, Laçın, məsələn, Şuşanın belə deyək, hətta təhvil verilməsi deyək də, həmin vaxtı basdırılan minaları, dedilər ki, basdırın güya qonaq gəlir ki, hansı qonaq? Aqsaqqal bu bilən adam gəlib deyərdi ki, bu yalandır, oturun Şuşada. Şuşada otursaydı bizimkilər, həm də Laçınlar da o həmin vaxt Şuşadaydılar, vuruşurdular. Şuşanı biz otursaq, saxlasaydı, nə Laçın gedərdi, nə ətrafdakı, ətraf 7 rayon gedir. Bir aqsaqqalın və bir heç Laçın da getməzdi. O dağların qoyunda niyə keçsin? Heç var. Tank işləmir, top işləmir. Bizə mane olmasaydı, biz Laçını da verməzdik. İnandırım ki, Laçında kifayət qədər silahımız da vardı. Bu indi seçki söhbətidir, amma yeri gəlib sizdən soruşum. Bu Laçını niyə verdik? Laçın niyə getdi? Mən o vaxtı, düzdür, biz həmin vaxtlar qayıtmışdıq, yerinə partiya məhdəmi bitirib qayıtmışdıq. Mən görürdüm ki, hətta birdən deyirdi ki, Laçın Qarabağın qarşısında durmaq gücündədir. Çünki həm silahımız vardı, həm də o qeyrətli oğlanlarımız vardı. Həm də istehkam irəliydi ki, ona mümkündür. Onlar bir yolla gələ bilərdi. Qoşluğundan səkə bilməz. Hətta deyirdilər ki, 200-300 nəfər avtomatla, 20-30 qrantam yox, pulev yox və s. onların qarşısını alardı, uzaqlardı, uzaqlardı. 6 ay biz dözmüş olsaydı, 7 rayonda getməzdi. İlk dəfə idi mən görürdüm ki, Laçında bir RTS deyilən bir ərazi var. Orada benzinin, salyarkanın o qədər gətirib doldurmuşdular ki, Laçın tarixində bəlkə yoxdur. Yəni, əvvəlcədən Laçının çıxması üçün hazırlıq görülmüşdür. Tehranda da o vaxt bağlanan müqavilə vardı ki, hüquqi, güya bunlara hüquqi əsas verdi ki, Laçını, belə deyəm ki, Laçını vermək lazımdır, koridor vermək lazımdır. Yəni, erməni bicliyidir, dünya erməni diasporunun təsiriydi, Rusiyanın da mövqeyi burada əlalətli olmadı. Yəni, belə səbəblər oldu, çox ciddi səbəblər oldu. Xalqın ötəsinə qalsaydı, biz çıxmazdıq Laçından, verməzdik. Siz bu, o məsələ maraqlı məsələdir. Onu bəlkə zaman-zaman sizinlə söhbət edəyək inşallah. Bu dairəni tanıyırsınızmı? Qızılan mənim, yəni bax, bu adamların hamısını tanıyırsınızmı? Mən onlardan Mara Basadəni tanıyıram, Elnur Abdullayevi tanıyıram, bir də Müsavatdan onu tanıyıram. Digərlərini düzü tanımıram. Bəlkə də tanıyıram, ancaq belə qarşılaşmadıq bu seçki dövründə. Raqif Kərimli bizim bu Siraç, Fərəc Siraç Kərimlərin atasıdır. Hə, onların atasıdır, müsavatçıdır. Yəni, onlar əslində iradəli insandırlar, dönməz bir insandırlar, sağlam bir insandırlar onlar. Əslində, bizə Laçında, əvvəzdir, bəlkə də 100 adamdan biri, o vaxtlar Laçında yaşayanda deyirdilər ki, bir adama deyərdilər, bu nəsə uyğun deyildi. Yəni, belə bir tərbiyə görmüş, o da bayaq dediyim kimi ilə qayıdıram, aqsaqqallıq vardı. Məsələn, mən Raykom Partiyada işləyəndə 3 mərtəbəli bina idi, ən azı 1-200 nəfər işləyirdi. Bu insanlar hamı bir-birinə yaxşı mənada nəzarətçi idi, salam verirdi. Kimsə bir nöqsanı olsa, gənc vaxtından işləyirdik də. Deyirdilər ki, ay oğla, oğla, sən özünü düzəl. Yəni, bu bir tərbiyə mühiti idi. Yoxdur indi o aqsaqqallıq? Yox, dağılmışıq da. Mən bayaq təsadüfən demədim ki, bu biz əslində bir bioloji varlıq kimi dağılmışıq. Birinci səbəb budur, toparlansaq ilə yəqin ki, sözümün axırında gəlib ona çıxacaq ki, biz Qarabağı da toparlanmaqla ala biləcəyik. Eyni zamanda ölkəmizdəki, məsələn, mən birinci mənada deyirəm, korrupsiya, rüşvət, arxasında monopoliya. Sahibkarlığında məşğul olmuşam, indi deyilə adı agrolapdır, amma elə simvalikdir, yəni ki, belə deyim ki, o dərəcədə işi getmə bir məhsəlidir. Vaxtında Heydər Əliyev rəhmətlik gələndə Azərbaycana 20 ən böyük məhsəni müəyyən eləmişdi. Biri də bizim məhsəyidir. Laçından gələn insan Respublikanın 20 ən güclü məhsəsini bir düşə bilir. Amma bugün yəni belə problemlər var ki, məmur özbaşınalığıdır, xüsusən monopoliya, insarçılıq, o da korrupsiyadır. Yəni, iri məmurlar sadəcə olaraq yolların təmizləyirlər. Bu da kifayət qədər mənfi təsir edir. İndi siz dediniz, mən düşünürəm ki, inşallah bizim görüşlərimiz olar və mən orada sahibkarlığı ilə bağlı, başımıza gələnlərdir, ölkədəki sahibkarlığı ilə
onun problemləridir. Mən bunları belə deyim də, xalq dilində çalışaraq çatdırım ki, hər birimizə faydalı olar. Nə gözlənilir bax seçkilərin nəticəsi? Necə gözlənilir? Mən ümid edirəm. Mən xalq, məsələn, zəng vurub düzdür. Məsələn, tutaq ki, 100 adamla danışıramsa, 3-ü deyir ki, biz tutaq ki, hakim partiyanın nümayəndəsinə artıq söz vermişim. Mən deyim, seçim. Heç kimlə mən əslində səs istəmirəm. Bu gün də səs istəmə fikrim yoxdur. Nəyə görə? İnsan seçim edəndə o müəyyən edir ki, kim onu təmsil edə bilər, onun içərisindən bir səs gəlir. O içərisində onun bir mən anlayışı var. Həm də ki, bu mən, indi mən Quranı da kifayət 20 ildir, 30 ildir oxuyuram, mən də riyaziyyatçıyam, Quranı həm də analiz edirəm bazardığım qədər. İnsanın içərisindəki mən əslində ilahidən gələn səsdir. Ayələrin birində deyir ki, mən sizin cisminizlə, ruhunuzun arasındayım. Bu deməkdir ki, mən sizə, ruhunuza, yəni sizin düşüncələrinizi yönəldirəm. Həm də Allah ən ideal istiqamətə yönəldir öz bəndəsini. Yəni bu seçim etməkdə hər bir kəsin içərisində bir anlayış var. Mən istəyirəm ki, bax o sözə, orada içindən gələnə hədəsinlər. Yoxsa icra nümayəndəsidir, məsələn icra başçısının müavini böyük bir vəzifədir. Düşüb deputatlıq namizədinin birinin yanında bütün respublikanı gəzir. Yoldaşlardan da bilməyə dedi ki, imkan olsa denən ki, denən hündüşka qıra-qıra gəzirlər bunlar. Yəni ki, yəni belə deyil. O nə deməkdir? Yəni ki, kalaf hündüşka qıra-qıra gəzirlər. Harada yedir, düşür, bunu alalım eləyirlər. Bir-birinə də, bu zarafatdır bizim aramızda, bu söhbət işlənir. Bunu efirə getməməkdir, verməməkdir olar. Yəni demək istəyirəm. Yox, hamısı gələcək efirə, amma maraqlıdır, detallardır, şirinlərdir. Mən demək istəyirəm ki, mən demək istəyirəm ki, artıq seçkiyə qədər, bunlar çox belə güclü şəkildə, hətta mən güclü demərəm, biz də o təşkilatı işte vaxtında işləmişik, belə zahiri təbliğatdır da. Məsələn, getmişəm Şəkidə, bəlkə də xırda detallı, amma deyim də, qoy digər namizətlər değişsinlər. Şəkidə getmişik bir dənə lövhəyə yapışdırmaq istəyirəm. Bunun qardaşı gəlib 9 dənə iri şəkili, özü də altında yazılmalıdır hansı nəşr, yəni. Bəli, hamısı göstərir. Heç biri yazılmayıb. 9 dənə iri şəkil yapışdırıb, heç kimə yeri yoxdur. O deməkdir ki, mən bu üsullarla sizi kənarlaşdırmaq, özü də tək mənə aid deyildi, həm o 8 namizədin hamısına aiddir. Bu bir xırda detaldır, heç mənə onun üstündən keçirəm. Amma həm də böyük detaldır. Gedib məsələn tutaq ki, qalqaca paylanmaq. Bəs siz şəkillərimizi hara vururuz? Orada bir təhər başqa, orada 4-5 məntəqə idi, icazə aldıq. Yəni orada bir təhər elədik əslində, bir yola verdik. Nə deyirsiniz, qalqaca paylayırlar? Qaçqınların vaxtında 4 ili görünmüyüb indi. Belə deyədi, xeyir-şər yerinə, bəlkə də demək də düzgün. Yəni, bu mən əslində bunların texnologiyasını açmaq üçün deyirəm. Təbii ki, təbii ki. Texnologiyasını açmaq üçün deyirəm. Amma xeyir-şər evinə yardım edəyəndir, deputat seçkilərinə sonra eləsin. Vaxtında eləmək. Təyin olunandan sonra. Bəzi seçicilər də aldanırlar buna ki, əməyə gətirdi. Çünki ağır vəziyyətdə dolananlarımız da var. Ona görə də onlara təsir edir. Amma bu çox cüzi bir hissəsidir. Mən deyərdim ki, Əvəz bəy, son bir il, il yarım ərzində ki, bax, internet kanalları yoxdur, o cümlədən sizin. Əslində biz siz tarixi insanlar, tarixi iş görürsünüz. Nəyə görə? Bunu da mən Quranla bağlı ilə, əgər hövsələniz çatsa, qulaq asmağa. Deməli, əslində insanların, xalqların inkişafı və onların dövlət qurması bilgi almaqdan, məlumat almaqdan, tanımaqdan keçir. Və bugün tanıdırsınız insanları. Və bugün o pisi də verir, göstərirsiniz. Yaxşını da göstərsin, xalqa seçim hüququnu versin. Xalq da hər bir insan, hər bir canlı, mən insanı nəzərdə tuturam ki, o bilməsə ki, xeyir hansıdır, şər hansıdır, yaxşı hansıdır, pis, doğru, yalan. Bunları bilməsə seçim edə bilməz. Allah da öz seçimi şuur verir ki, sən onu bil, seçimini et. Və bugün də seçimini etmək üçün insanları həqiqətən aldadırlar. Amma yenə də bir ötən illə müqayisədə, mən deyərim bir 10-15% insanlar iradə göstərirlər. Deyirlər ki, biz belə yaşaya bilmərik. Biz nəyə görə, məsələn, misal üçün deyirəm də, deyir ki, Ermənistanda qeyri-neft, Ermənistanda bir şey yoxdur. Bizdə isə qeyri-neft sektorunda istehsalımız, məhsulumuz Ermənistandan 4-5 dəfə aşağıdır. İnsanda qüruruna deyir ki, biz qürurlu xalqıq. Bizim nəsil dədə-babalarımız 16 imperiya qruplar, 156 dövlət qruplar. Ermənistan kimdir ki, balaca bir ölkədir, xırda bir ölkədir, daxili məhsul istehsalının həcminə görə bizdən həqiqətən 4-5 dəfə artıq dolları ki. Yəni biz artıq bir Azəri türkü kimi, Oğuz türkü kimi düşünür ki, belə gedə bilməzik, biz sivil dövlətimizi qurmalıyıq, hətta toparlanıb qurmalıyıq. Ümumiyyətlə, Laçınlılar deyirlərmi ki, ümumiyyətlə, niyə biz Laçına getmirik?
Yəni, Laçınlar nəyə gedirlər? Niyə hamımız, getməməliyik Laçın? Laçınlar deyirlər və mən də Laçınlara, seçicilərimə, bütünlükdə məni dinləyən bütün xalqımızın hər bir nümayəndəsinə müraciət edirəm. Qarabağ problemini biz həll edə bilərik. Bunun da sadə bir resepti var. Nədən ibarətdir? Deyirlər ki, Rusiya qoymur, bunu da bir kənara qoya, Avropa qoymur, Fars rejimi qoymur, belə-belə, yaxud da bizim ölkəmizdə 5-ci kolon var, bütün bunları saymaq olar, kimsə marağın çərçivəsindədir, bütün bunların hamısının qarşısını Əvəz bəy alır. Xalq bilgilənməlidir, internet bizə onun şansı verir. Xalq paylaşmalıdır bilgini, həm Qarabağla bağlı, tariximizlə bağlı, elmimizlə, fəlsəfəmizlə, axsaqqallığına bağlı paylaşmalıdır, analiz etməlidir. Özünün o qaymaqlarını, üzdə olanlarını, ziyalılarını, iradəsi möhkəm olanlarını, xalqın yanında olanları, xalq üçün faydalı olan insanları artıq seçməlidir, irəli çəkməlidir. Həm də Respublikamızın hər yerində getməlidir. Hətta kənarda yaşayan o xalqımızın nümayəndələrini dahildir. Bunlar bir araya gəlir, toparlanmalıyır. Toparlanandan sonra, hətta bir riyaziyyat düsturuna indi yeri deyil, növbəti görüşlərimizdə inşallah bir riyaziyyatçı olduğuma görə bir riyaziyyat düsturunu da açacaq. Xalq toparlananda onun gücü 1000 qat artır. Onda o bizim Qarabağı həll etməyimizə mani olan dövlətlər, güc mərkəzləri yoxdur. İnanırım ki, xalqın toparlandığını görəndən sonra onlar qozu kimi olacaqlar. Bizə elə yaxşı münasibət bəsləyəcəklər. Yəni biz torpağımızı ala bilərik və alacaq xalqımızın bir araya gələnmişdir. İnşallah. Gülalan müəllim, son sözlərinizi seçicilərinizə buyurun, müraciətimizi eləyin. Mən seçicilərimə bir daha müraciət etməmişdən əvvəl məntəqə sədrlərinə, 102 məntəqə var, katiblərinə və məntəqə komissiyanın üzvləridir. Rayon seçki komissiyası var ki, onun sədri hörmətli Hüseyin bəyə, onun katibi Vaqif müəllimə, üzvlərə, rayon icra hakimiyyətinin başçısına, onun müavininə ki, yapın, vəzifə daşıyır, amma düşüb yapın namizədinin arxasında olsun yapıcısan, sən həm də vəzifə daşıyırsan. Yəni, bunlara müraciət edirəm ki, saxtakarlığa getməyin. Saxtakarlığa getməyini biz əslində dövlətimizə zərər vururuq. Biz parlamentimizi formal parlamentə gətirib çıxarırıq. Biz o bayaq sadalarımız, nəinki bu problemlər, kifayət qədər problemlərimiz var ki, xalq düşünməlidir ki, bu problemlər həll edək. O problemlərin həllinə biz mane oluruq. Yəni, mən istəyərdim ki, onlar bundan çəkinsinlər. Təkbətək görüşlərimə də mən deyirdim ki, mən təkcə mən yox, biz müəyyən insanlar var ki, istəyirlər ki, rayonumuzda ədalətli, azad demokratik seçilər keçsin. Onlar da deyirlər ki, saxtakarlıq eləyənlər biz özümüzdə müəyyən edəcək hər bir məntəqədə və onu bax bu internet kanallarına bütün xalqımıza çatdıracaq. Onlara müraciət edirəm ki, saxtakarlığa getməsinlər və eyni zamanda mən heç onlardan səs demirəm ki, kimə istəyirlər səs versinlər, amma o daxillərində bir mən var. Onlar düşünsünlər ki, bax, bu insan bizi Milli Məclisdə təmsil edə bilər. Düşünməsinlər ki, mənim qonşumdur, qohumumdur. Bu cılızlıqdır əslində. Yəni, aşağılanmaq özündə qarşıdakında. Bəli, mən istəyərdim ki, Laçını təmsil edə bir layiqli olana səs versinlər. Çox sağ olun, əziz tamaşaçılar. Qonağımız 121 saylı Laçın Seçki Dairəsi üzrə qeydə alınan namizəd İskəndərli Gülolan Hüseyin Qulu oğlu idi. Biz canlı yayınlarımızı davam edəcək, bizi izləməyə davam edin, bəyənin, paylaşın, abunə olun ki, vaxtınız və vaxtımız hədər getməsin.